aldı o torpaqları düşmən əlinə, tapdağından aldı. İndi də bizim sağlamlığımızı qaytarsınlar, biz sağlamlığımızı tələb edirik. Mən heç nə başqa heç nə istəmirəm ki, mən deyim sağlamlığımı qaytar, mən özüm gedim işləyim, öz ailəmi saxlayayım. Qaytara bilmirsən, onda mənə çıxar pensiyamı verir, pensiya ver, mən rahat ailəmi saxlaya bilim. Kanalımıza müraciət edən Hacıqabul rayon sakini Ramin Əliyev bildirir ki, o vətən müharibəsi qazisidir. Müharibədən öncə işləsə də, hazırda döyüşdə aldığı zədələr nəticəsində çalışa bilmir. Vətəndaş əlavə edir ki, evləri olmadığından məcburiyyətdən qaynatasının evində məskunlaşıb. O bildirir ki, yardım üçün Yaşat fonduna müraciət edib və fonddan ona ya müalicə oluna biləcəyi, ya da hansısa ev əşyası verə biləcəkləri qeyd olunub. Çarəsiz qalan qazi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və aidiyyatı qurumlara müraciət edir. O, ona yardım edilməsini xahiş edir. Mən 2-ci Qarabağ döyüşlərində kəlləbiyyən travması almışam, sol ayağımdan zəd almışam, gözümdən, sağ gözümdən zəd almışam, böyrəyimdən zəd almışam, ciyərlərimdən zəd almışam, qolumdan zəd almışam. Təmiz işləmək hüququm yoxdur, işləyə bilmirəm. Bundan qabaq işləyirdim, fəhlə işləyirdim, döyüşə gedməmişdən qabaq, kirayda qalırdım, ailəmi saxlayırdım. 5 yaşında körpə uşağım var, bənim özümdə ailəliyəm. İndi evim yoxdur, evim olmadığına görə müvəqqəti qaynatamın yanında qaldım, müvəqqəti sığınacaq, sığınmışam bura. Anam rəhmətə gedib, atam da ayrılıb. Bizdən anamdan ayrılıblar. O da ayrı, ailəsi var, ayrı yaşayır. Mən qalmışam ortada. Yaşat fondu da bizə elə zəng vururuq, bizə yanından başası eləyir, yola verir bizi. Yəni bizim mənim qarşıma şərt qoyur, səni ev əşyası verək və ya nəsə bir alət verək, yəni 2500 dəyərində alət verək ya da müalicə eləyək. Mənə deyirəm, mən ev əşyasını neynirəm? Mən ev əşyasını hara qoyacam? Hara qoyacam mən ev əşyasını? Küsəyə qoyub, küsədə yaşayacam ev əşyasını. Küsədə yatası mənə alım yoxdur ki, ailəmi mən küsədə saxlamayacam ki. Və yaxud mən 2500 dəyərində nəsə bir aləti neynirəm? Mən bu işə bazara işləyə bilməyəcəmsə, neynirəm, mən necə eləyim mən onu, mənim ayağımın səhər tərəfi, səhər tərəfi yerə çatmır mənim ayağım, axsaya-axsaya gəzirəm. Çölə çıxıram, maqazinə gedirəm, gedirəm evsin nə salmağa, qaydanda mən skoru gətirir bura. 2 gündür mən yuxu yüzünə həsrətəm. Skoru gəlib, mənim iğnə vurub, sonra yatızdırır mənim səhər-səhər. Yolda mən sudurqa keçirmişəm, yıxılmışam, birə skoru özü köməkləyir, yardım göstərdim mənə. Mən öz şotumdan 2 dəfə getmişəm, balinsalara müraciət edəmişəm, 10 gün, 10 gün müalicə götürmüşəm öz şotumdan. Mən nə icra hakimiyyətim baxmır, nə yaşat fondu baxmır, nə dövlət baxmır. Biz getdik, alnına çıxırıq, döyüşdük, gəldik. Aldıq o torpaqları düşmən əlinə, tapdağından aldıq. İndi də bizim sağlamlığımızı qaytarsınlar, biz sağlamlığımızı tələb edirik. Mən heç nə başqa heç nə istəmirəm ki, mən deyim sağlamlığımı qaytar, mən özüm gedim işləyim, öz ailəmi saxlayayım. Qaytara bilmirsən, onda mənə çıxar pensiyamı verir, pensiya ver, mən rahat ailəmi saxlaya bilim. Evim yox, işim yox, işim yox, özümdəki bərbad vəziyyətdə işləyə də bilmirəm heç.